Sen bizimsen, bizimsen, çocuksa, bedende can, yasa, yasa, çok yasa, ey şanlı Azerbaycan. Biz heç kəsdən asılı deyil. Biz özümüz öz taliyimizin sahibiyik. Bilirsiniz bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək var. İllərlə əziyyət çəkmək var. İllərlə ac qalmaq var. Məhz bunun üçün. Çünki əsrlər boyu bizim ulu babalarımızdan indiyə qədər Azərbaycanın mütəfəkkir insanları milli azadlıq, müstəqillik arzusuyla yaşamışlar. Milli azadlıq, müstəqillik üçün mübarizə aparmışlar, vuruşmuşlar. Ama bunlar